Bilmirəm belə, ümumən bəlkə mənim üçün adidir. Amma son vaxtlar ümumiyyətcə Qarabağ həm futbol baxımından, həm idman tərəfindən, həm ümumi siyasi tərəfdən baxsaq, ümumiyyətcə bu ad Azərbaycan üçün çox önəmlidir. Və mənim də belə bir komandada baş məşqçi olmağım ola bilər ki, daha belə deyək, cəlbedici olub və buna görə və komandanın da nəticələri, uğurları ola bilər ki, bu cür fikirləşməyə, düşünməyə vadar eləyib. Amma hər bir halda bu məncə sadəcə bu idman prinsipləridir. Əgər hər hansı bir komanda hansısa bir uğur əldə eləyirsə, istərsiniz o komandaya maraq biraz çoxalır və sonda belə bir düşüncələr olur, sonda belə bir avtoqraflar olur. Amma məncə mən buna sevinirəm bir Azərbaycanlı olaraq və əgər belə bir həqiqətən ürəkdən hiss olunur ki, bunu deyirlər, ürəkdən hiss olunur ki, bunu istəyirlər və mən bunu ancaq şadam ki, bir Azərbaycanlı olaraq. Çox hiss eləmişəm. Çünki hətta bunun canlı şahidi olmuşam, hətta bizim oyunlarımızda. Çünki bu məlumdur ki, bu hardan gəlirdi. Ümumiyyətcə, yəni həqiqətən bu ad bizim üçün çox önəmlidir Azərbaycan üçün. Çox önəmlidir və biz də bir Azərbaycanlı olaraq həmişə gözləmişik ki, düşünmüşük ki, bu adı qoruyub saxlayaq və bu ada çalışaq ki, hamı hörmətlə yanaşsın və işimizi də elə daha çox bunu düşünərək qurmuşuq. Amma hər bir halda biz çalışmışıq ki, özümüzü doğru düzgün idarə etməyə. Çünki təkcə belə deyək, biz meydanda yox, ümumiyyətcə öz davranışımızla bunu göstərməliydik. Niyə? Çünki hamının gözü bizdə olurdu və hamı diqqəti bizdə olurdu. Biz çox səbirli olmalıydıq və hətta birbaşa deyərdim ki, mənim komanda ilə görüşlərimdə, bizim toplantılarımızda ümumiyyətcə bu barədə mən futbolçularıma çox fikir bildirirdim ki, hətta bizim cənab prezidentin sözləri həmişə yadımıza düşürdü ki, biz təkcə bir futbol klubu yox, biz bir ailəyik və bir Azərbaycanlı ailəsiyik, hansı ki, bizə qarşı təxribatlar olacaq və bizə qarşı təxribatlar çox olacaq və hansı ki, bizim düşmənlərimiz tərəfindən, ermənilər tərəfindən belə təxribatlar olacaq və hətta biz bunun dəfələrlə şahidi olmuşuq ki, meydançada, stadionda bunu olmuş. Amma yenə də biz səbirlə o hissəni qalib gəlməyə çalışmışıq və öz davranışımızla və ümidvaram ki, alınıb. Amma yenə də nə qədər siyasi tərəfdən biz bunu düşünsək də, biz öz idman prinsiplərimizi meydanda qoruyub saxlamağa çalışmışıq və çünki futbolçuları bundan meydanda olduğu sürə futbolçuların bundan uzaqlaşdırmağa çalışmışam ki, diqqəti, konsentrasiyaları tam oyunda olsun. Çünki bu idman oyunudur. 90 dəqiqə bizim meydanda olmağımız lazım idi. 90 dəqiqə biz özümüzü düzgün idarə etməyə bacarmalıydıq. Həm oyun, həm hakimlərlə, həm azarkeşlərlə. Ümumən belə çətinliklər olub, amma inanıram ki, ümidvaram bunu biz bacarmışıq. Amma yenə də biz nə qədər çalışsaq da ki, nə qədər biz desək də ki, bu siyasətə bizim qarışığımız yoxdur, amma sonda yenə də digər qüvvələr tərəfindən biraz siyasətə çevrilirdi, amma mən inanıram ki, bunun bizə faydası olub və bizi belə daha yaxşı tanımağa başlayıblar ki, görüblər ki, biz həmişə idman prinsiplərini qoruyub saxlamışıq, biz həmişə ədaləti qoruyub saxlamağa çalışmışıq və belə yenə də meydanda ola-ola biz Azərbaycanı təmsil etdiyimizi düşünmüşük və bu cür təxribatlara demək olar ki, biz hazır olmuşuq və sonda da mənə elə gəlir ki, bunun bizim üçün, komanda üçün çox böyük faydası olub. Mən dəfələrlə bildirmişəm ki, biz bütün komandalarımıza hörmətlə yanaşırıq. Bizim digər
komandalarımız, amma ümumiyyətcə bu Qarabağ adı tam başqadır, tam fərqlidir və bu komandanın nəticələri bir yana və bizim ümumiyyətcə ölkə xaricindəki daha çox davranışımız çox önəmli idi və mənim üçün əlavə bir məsuliyyət idi bu. Yəni həqiqətən bizim klub rəhbərliyi, ümumiyyətcə biz daima bunu futbolçularımıza çatdırmağa çalışmışıq və çox sağ olsunlar bizim futbolçularımız, bizim legionerlərimiz, hansı ki gələndən onlara əlavə bir informasiya verilirdi ki, Qarabağ adı nədir, Qarabağ Azərbaycan üçün nədir və onlar da daha dərindən düşünürdülər, daha dərindən maraqlanırdılar və sonunda bizim düşüncələrimizə, bizim tələblərimizə uyurdular. Və belə inanın ki, mən əgər son torpaqlarımız geri qaydana kimi ən əsası mənim 100%lik işimdə 50% mənim sırf futbol işi idi və 50% sırf belə deyək digər məsələlər idi, hansı ki bizim siyasi tərəfdən belə deyək ki, futbolçularımı tam buna hazır eləyim. Çünki burada təkcə nəticə deyil idi, təkcə futbol klubu deyil idi. Burada bəli, Azərbaycan idi, burada azarkeş idi, burada təxribatçılar idi, burada hətta biz dəfələrlə çalışmışıq ki, mən futbolçularıma bildirmişəm ki, biz bir Azərbaycanlı olaraq, bir Qarabağlılar olaraq biz hətta futbol qurumunda, hansı ki UEFA futbol qurumunda belə hansı ki bizə qarşı hörmətlə yanaşmağı biz onlara göstərməliyik ki, bizi görsünlər ki, həqiqətən Azərbaycan nə üçün Qarabağ haqqında çox Azərbaycan nə üçün Qarabağ haqqında çox danışılır, nə üçün bu adı var, yəni bu torpaqlar kimindir, ümumiyyətcə bu təkcə, yenə deyirəm, nəticə üçün yox, biz sırf siyasi tərəfdən də buna böyük diqqət ayırırdıq və belə də mənim həqiqətən məsuliyyətim həddindən artıq çox idi və çox narahat olurdum ki, məğlubiyyətlərdə əlaqəsi çox narahat olurdum ki, əgər biz məğlub olsaq, ümumiyyətcə azarkeşlərimiz nə düşünəcəklər, yəni bizə qarşı hansı fikir yaranacaq ki, bu ad varsa, deməli bu həqiqətən bərk, möhkəm bir kollektiv olmalıdır, komanda olmalıdır, yaxşı nəsləri olmalıdır və çox narahatçılığım olurdu. Bunu belə deyək, üzdə bəlkə hiss olunmurdu, amma mənim daxilimdə bu həddindən artıq çox hiss olunurdu. Yəni bunu bəlkə də kənardan heç kim görmürdü, bilmirdi, amma ümumən belə neçə illər çox belə gərgin bir iş qrafikində olmuşam və bunun üçün də çox şadam, çünki mən Azərbaycanlıyam. Əlbəttə ki, biz üzərimizə düşən vəzifəni biz çalışmalıyıq yerinə yetirməyə və bizim bu etdiklərimiz, mən dəfələrlə demişəm ki, bizim müharibədə bizim o qədər əskərlərimiz, o qədər döyüşçülərimiz və nələrdən keçiblər, canlarını veriblər belə. Yəni biz əgər onlar bunu ediblərsə, biz ən azından burada özümüzü cəsarətli göstərməliydik meydanda, özümüzü insanlı göstərməliydik meydanda, özümüzü ədalətli göstərməliydik meydanda və bunu biz bacardığımız qədər bunu çalışdıq etməyə və sonda belə bir nəticə alındı. Amma doğrusunu deyim ki, torpaqlarımız geri alınandan sonra mənim işim sanki biraz daha da yüngülləşib, daha da rahat, daha da sərbəst olmuşam və bunu da futbolçular da hiss eləyir və futbolçularım da bunu meydanda göstərə bilirlər. İnanın ki, mən dəfələrlə fikirlərini bildirmişəm ki, mən milli komanda ilə Qarabağı bir-birindən ayırmıram. Baxmayaraq ki, biz klubuq, amma bu komandaları mən heç vaxt bir-birindən ayırmamışam. Doğrusunu deyim, mən istər-istəməz futbolçu dönəmində biraz həm yaşımız aşağı olur, həm biraz təcrübəmiz zəif olur. Bəlkə o vaxtı tam dərk etmirdim bunu və çox istəmişəm ki, həmişə milli komandamız qalib gəlsin. Ümumiyyətcə oyunlarda istəmişəm ki, daha ürəkdən meydanda iştirak edeyim, çıxış edeyim. Hər bir halda məncə yenə mən deyərəm, etiraf edirəm ki, Qarabağ fərqlidir. Qarabağ fərqlidir, əlaqəxüsusda son vaxtlar. Hansı ki, bu son bir
10 il ərzində ümumiyyətcə Qarabağ ətrafında hamının məlumatı var, hansı siyasi addımlar getdi və yenə deyirəm, ölkə başçısı, cənab prezident hansı siyasəti yürüdürdü və illər boyu hansı əziyyət çəkirdi və biz bunu kənardan bizim üçün asan görünər, amma nələrdən keçiblər, hansı stresləri keçiriblər ki, bizim öz halalca torpaqlarımızı geri qaytarmaq üçün. Və bunu da biz dərk edirdik, bunu da biz görürdük və bunu da biz görürdük ki, hansı ölkələr bizə qarşı, belə deyək, bizə qarşı gedir, yəni bu torpaqlarımızı geri qaytarmaq üçün illər boyu uzanır, illər boyu mübahisələr gedir, siyasi mübahisələr gedir, amma mən yenə bunu düşünürəm ki, Qarabağ tam fərqlidir, yəni bugün də fərqlidir, çünki son vaxtlar ümumiyyətcə Azərbaycan futbolu dedikdə Qarabağ önə çıxır və bu əlavə bir məsuliyyət verir bizim hamımıza. Çünki bəli, bu nəticələr də bunu göstərib, amma hər bir halda mən milli komandamızı öz daxilimdə, yəni Qarabağdan ayırmaq istəmirəm. Çünki həqiqətən milli komanda bu Azərbaycandır, milli komanda bu Azərbaycanın gözüdür. Amma Qarabağ tam fərqli, sanki digərlərindən fərqli bir raqsdadır. Yəni Qarabağ, yəni yenə milli ilə yan-yana qoyarım, amma ümumi iş Qarabağda başqadır. Çünki Qarabağa diqqət daha çoxdur. Çünki milli komanda əgər il ərzində bir 8-10 oyun oynayırsa, amma Qarabağ il ərzində bir 50 oyun oynayır. Yəni bu əlavə bir məsuliyyətdir və adın da Qarabağ olması məncə bu ümumiyyətcə Azərbaycan üçün, Azərbaycan futbolu üçün böyük bir dəyərdir və biz də bu dəyəri çalışırıq qoruyub saxlamağa. Sonda belə qənaətə gələk ki, Qarabağ biraz milli komandadan fərqlidir və Qarabağın məsuliyyəti, yükü daha ağırdır. Neçə illər idi biz bu ağrını yaşayırdıq və neçə illər idi biz, belə deyək, oyunlarımızı Bakıda keçirirdik. Ki, bilə-bilə ki, torpaqlar bizimdir, bilə-bilə ki, bizim öz halal torpaqlarımızdır və biz ora gedə bilmirdik. Və əlaqüstə Xankəndiyə. Oradakı oyun məncə böyük bir tarix oldu, bu tarixdə qaldı və o günü yaşamaq, məncə o günü bütün Azərbaycanlılar, belə deyək, yəni Xankəndidə idi. Hansı ki, o tarix anı gözləyirdilər, hansı ki, o hissləri, necə deyim, bəlkə sözlə ifadə etmək mümkün deyil, amma hər bir halda, yəni mən özüm bu yaşda ilk dəfə Xankəndidə oldum. İlk dəfə və mən ondan əvvəl Şuşada olmuşdum, ondan əvvəl biraz Qarabağ bölgələrində olmuşdum, amma Xankəndi sanki tam başqa idi. Xankəndidə olduğunda mən ümumiyyətcə Qarabağın nə olduğunu mən onda hiss elədim, onda bildim və ən belə sevindiyim də nə oldu ki, yenə deyirəm, cənab prezident orada olması və topa ilk toxunuşu cənab prezidentin eləməsi, bu elə bir Qarabağın əminliklə bizdə olduğunu, əminliklə bu torpaqların bizim olduğunu və hamının sevincini mən orada dərk etdim və məncə bu mənim karyeramda ən yadda qalan günüm olacaq və ən yadda qalan oyunum olacaq və o hissləri mən heç vaxt yaddan çıxarmayacağam. Çünki mən orada bir gün əvvəl biz getmişdik və bir gün əvvəl o oyunu mən necə gözləyirdim, o oyunun başlanğıcını mən necə gözləyirdimsə, heç Avropa oyunlarında, Çempionlar Liqası oyunlarında məndə o hisslər olmamışdı. Ona görə yəni, əvəz olunmaz bir hisslər idi və şükürlər olsun Allaha ki, biz bugünü gördük və bir daha mən təşəkkür edirəm bizim ölkə başçısına, bizim əskərlərimizə, döyüşçülərimizə, hansı ki, bu torpaqları geri qaytardılar və biz o torpaqları hiss etdik. Məncə keçiriləcək. Hələ bilirsiniz, orada o şərait yoxdur. Orada böyük bir plan hazırlanıb, proqram hazırlanıb, böyük
çox böyük bir idman kompleksi tikiləcək, stadion olacaq orada və bu qarşıdakı illər ərzində olacaq. Yəni gələcəkdə ümumiyyətcə bu stadion tam hazır olandan sonra bu müzakirə olunacaq və əlbəttə ki, orada oyunlarımız olacaq. Yəni bunu ancaq qarşıdakı bir neçə ildən sonra tam ətraflı məlumat vermək olar amma komandanın orada oynamağı mütləq şəkildə olacaq. Yəni mən buna inanıram və hansı ki digər Avropa ölkələrinin yenə də gəlib Ağdamda olması, yəni orada oyunların keçirilməsi, azarkeşləri görməsi məncə bu çox vacib olacaq. Amma bu hələ yaxın bir neçə ildə olmayacaq. Böyük ehtimal bir neçə ildən sonra, yəni dövlət səviyyəsində əgər bizə göstəriş olacaqsa, biz mütləq orada oynamağa yox deməyəcəyik və buna hazırıq biz həmişə. İdmanda stabil olmaq çox vacibdir və biz dəfələrlə şahid olmuşuq ki, çox böyük klublar, Real Madrid kimi, Manchester City kimi, Manchester United kimi, Arsenal kimi klublar stabil qala bilməyiblər. Çünki futbol istər-istəməz bu kollektiv bir oyundur və yəni öz istədiyin daima heyəti qurmaq, heyəti formalaşdırmaq, öz istədiyin oyun üslubunu qoruyub saxlamaq bu heç də asan deyil. Amma biz demək olar ki, 10 ildir, demək olar eyni səviyyədə minimum biz qoruyub saxlamışıq və son illər ümumiyyətcə biraz daha bir pillə irəli getməyə bacarmışıq. Və əfsus olsun ki, idmanda belə bir fikir bildirmək çətindir ki, nə vaxta kimi biz bunu qoruyub saxlaya biləcəyik. Amma mənim bildiyim bir xüsusiyyət var ki, ümumiyyətcə biz Qarabağ klubu olaraq, komanda olaraq, kollektiv olaraq burada ilk olaraq öz işgüzarlığımızı qoruyub saxlamağa çalışmışıq və öz məsuliyyətimizi qoruyub saxlamağa çalışmışıq. Çünki biz əgər uğurlu nəticə əldə etmək istəyiriksə, biz öz peşəmizi sevməliyik, öz işimizdə dürüst olmalıyıq, öz işimizdə xarakterimizi qoruyub saxlamalıyıq və bunlar daima olacaq və belə olduğu halda mən inanıram ki, nəticələrimizi də biz stabil qoruyub saxlaya biləcəyik və əksinə ildən ilə biz öz qarşımıza məqsəd qoyuruq ki, daha da irəli getməyi, bunu bacarmalıyıq. Amma baxmayaraq ki, biz bəzən fikirləşirik ki, niyə Manchester City Çempionlar Liqasını bu il uddu, amma o biri il uda bilmədi. Və yaxud Real Madrid və yaxud Barcelona fərq etmir. Çünki futbol istər-istəməz inkişaf eləyir, futbol istər-istəməz dəyişir, insan şuuru get-gedə dəyişir. Ona görə hamını bir yerdə qoruyub saxlamaq heç də asan deyil. Amma inanıram ki, biz minimum bu nəticəni qoruyub saxlamağı bacaracağıq və bunun üçün nə lazımdır, nə qədər iş saatı lazımdırsa biz buna vaxt ayıracağıq və sonda nəticə ola da bilər, olmaya da bilər, amma daha çox olma ehtimalını biz düşünürük. Həyatda biz heç vaxt istəməmiş ki, düşmənlə qarşılaşırıq və kimləsə də düşmən olaq. Ümumiyyətcə, mən həmişə düşünmüşəm ki, özümü tam dərk edəndən sonra həmişə düşünmüşəm ki, dünyada əmin-amanlıq olsun. Ki, bütün insanlar bir-birinə dost olsun, bütün insanlar bir-birinə xoş münasibət göstərsin və əlaqüstə idmanda. Çünki idman siyasətə qarışmalı deyil. İdman bu insanların bir əyləncə yeridir. Nə qədər biz sağlamlıq desək də, amma bu insanların bir əyləncə hissəsidir və buna görə mən necə deyim ki, çox da belə pis çıxmasın, amma biz onlarla qarşılaşmaq istəmərik. Amma əgər rəsmi oyunlar olsa, hansı ki UEFA tərəfindən və yaxud FIFA tərəfindən, əgər onlar ümumiyyətcə yəni daima həm UEFA, həm FIFA çalışıblar ki, biraz qalmaqallı belə oyunlardan uzaq olmağa. Həmişə istəyiblər ki, insanların belə deyək, istirahətini körləməməyə.
Və əgər onlar tərəfindən sabah belə bir qayda olsa, qanun olsa ki, biz oynamalıyıq, heç bir problem yoxdur. Çünki biz illər boyu bizim Azərbaycanda ermənilər də yaşayıb, illər boyu bizim oyunlarımız da olub. Yəni bizim Azərbaycan komandaları erməni komandalarına qarşı oyunlarımız da olub. Bizim aşağı yaş qruplarında 17 yaşında, 19 yaşında erməni 19-larınla, milli komandalarla oyunları da keçirilib. Yəni belə heç bir problem olmayıb. Amma olduğu halda da yəni yenə biz idman prinsiplərini qoruyub saxlayacağıq. Yəni heç bir problem yoxdur. Amma ümumən əgər orada hər hansı bir təhlükə görünərsə, əgər bunu UEFA tərəfindən hiss edərlərsə, məncə bizim tərəfimizdə heç problem yoxdur. Amma olsa da biz çalışırıq ki, onu həmişə olduğu kimi o təhlükəni necə deyək, qoruyub saxlamağa, hansı ki təhlükədən uzaq olmağa və belə çünki biz idman qaydalarına çalışmalıyıq ki, əməl etməyə.